Salam, hər vaxtınız xeyir olsun. Deməli, bugün biz sizinlə danışırıq kişilərin apteklərə gedib almağa utandıqları, çəkindikləri dərmandan. Bildiniz hansı dərmandan gedir söhbət? Bunu skrin eləyin mütləq şəkildə. Deməli, andapaksetin, dapoksetin molekulası da 30 mg və qiyməti 19 manat 80 qəpikdir. Mənə zəng eləməyin ümumiyyətlə bu məhsul üçün. Ancaq WhatsApp-a yazın, çünki o qədər zəng var ki. Və xüsusilə də çoxsu da suallar verir. Qiymət neçədir? Demişəm videoda. İçində 3 dənə tabletka olur. Siz bu tabletkanı əlaqədən 90 dəqiqə əvvəl, ən az 90 dəqiqə əvvəl içməlisiniz. Bir tabletka, amma əgər ehtiyac yaranarsa, misal üçün biriniz dəfə istifadə ediniz bir tabletkanı, gördünüz sizə biraz o istədiyiniz effekti ala bilmədiniz. O zaman iki tabletka birdən, bir iki gün sonra iki tabletka birdən istifadə edə bilərsiniz. Xüsusilə, deməli, xanımlar da bəzən yazırlar ki, həm də kişilər də bunu deyirlər bizə ki, bir 90-95% kişilər bizə deyirlər ki, hər şey əladır, sərtləşmə və dikləşmədə heç bir problem yoxdur, sadəcə vaxt çox qısa çəkir, 1-2 dəqiqə ərzində, yəni erkən eyakulyasiya var və bu dərman istifadə eləməklə həmin o tezləşmə prosesini 2-3 dəfə daha gecikdirə bilirsiniz. Yəni gecikdirici olaraq sadəcə istifadə edə bilərsiniz. Sərtləşdirici və dikləşdirici formada istifadə edə bilməzsiniz. Yəni belə bir problemi olanlar digər müalicələrə, digər formada müalicə alsınlar. Bu sadəcə gecikdiricidir. Bunu özünüzdə qeyd eləyin. Və xanımlar da bizə yazırlar ki, yoldaşımda belə bir problem var, hər şey əladır, amma müddət çox qısa çəkir, biz nə edək? O xanımlar da alıb yoldaşlarına rahat şəkildə istifadə edə bilərlər. Deməli, ürək çatışmazlığı varsa əgər, ürəyinə stent qoyulan adamlar var, şəkər xəstələri var, 300-dən, 400-dən koma vəziyyətində başda yaşaya bilən adamlar var ki, bizim bir xəstəmiz var idi, 410 şəkəri var idi, deyirəm sən komadasan az qala, deyirəm mən belə rahatam. Yəni, şəkəri yüksək olan adamlar istifadə edə bilər, böyrək çatışmazlığı, bağırsaq keçməzliyi, qaraciyər problemi olan adamlar tam rahatçılıqla istifadə edə bilərlər. Çünki bu, qandan 3 saat ərzində tam təmizlənə bilir. Ona görə də çalışın, sadəcə bundan istifadə edin, çünki dediyim kimi ziyansızdır, qorxusu yoxdur istifadə eləməyinizin və sifariş vermək üçün bizim WhatsApp nömrəmiz profildə var, oradan WhatsApp-dan yazsaz daha yaxşı olar, zəng gəlirsiniz, çox zəng var deyə həqiqətən danışmaq olmur bəzən. Bir də ki, qiymətini demişəm və şəhərin bütün apteklərində var, onu da deyim sizə. İndi bütün kişilər utanmır da, hər halda içindən utanmayanları da çıxır və o adamlar gəyib apteklərdən ala bilərlər. Amma kim ki aptekdən almağa utanır, bizə WhatsApp-a yazsın, biz evə dastafqa eləyərik. Şəhər daxili dastafqa 5 manatdır kuryer pulu. Növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın. Sağ olun, sağlam qalın, hələlik.